Salam, hər vaxtınız xeyir əziz tamaşaçılar. Studiyada mən Elçin Rəhimzadə. Bugünün siyasi gündəmini diqqətinizə çatdırırıq. Sabiq komitə sədri Aydın Əliyev də istintaqa cəlb oluna bilər. Yeni həbslər gözlənilir. Dövlət Gömrük Komitəsində və strukturlarında kadr dəyişiklikləri, islahatlar və araşdırmalar davam edir. Komitədə rəhbərliyi dəyişdiriləndən sonra Aydın Əliyevin üsul idarəsi də ləğv olunur. Gələn məlumatlara görə ötən il 25 illiyi qeyd olunan komitədə geniş miqyaslı əməliyyatın davamı da ola bilər. Gerçəkləşən əməliyyatın köhnə kadrların təmizlənməsinə hesablandığı bildirilir. Yada salaq ki, Baş Prokurorluq, Dövlət Təhlükəsizliyi Xidməti və Dövlət Gömrük Komitəsinin mətbuat xidmətləri ötən gün birgə məlumat yayaraq komitədə baş tutan əməliyyat da ictimaiyyəti bilgiləndiriblər. Məlumatda qeyd olunur ki, 30 aprel 2018-ci il tarixində keçirilən birgə tədbirlər zamanı qanunsuz fəaliyyətlə məşğul olan mütəşəkkir dəstə müəyyən edilərək ifşa olunub. Yeni həbslərin ola biləcəyi ilə bağlı xəbərimizi izlədiniz. Keçək növbəti xəbərimizə. Yeni demişkən, yeni nazir islahatlara başladı. Aparat rəhbəri və 3 şöbə müdiri işdən çıxarıldı. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bugün bir neçə vəzifəli şəxsin ərizələrini alıb. Bu barədə nazirlikdən verilən məlumata görə nazirliyin aparat rəhbəri Əjdər Cəbiyev, Daxili Nəzarət Şöbəsinin müdiri Sultan Hacıyev, Kadr və Kadr Hazırlığı Şöbəsinin müdiri Qurbanəli Əsədov və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Elman Babayev artıq işdən çıxarılıblar. Bugün saat 16:00 radələrində nazir həmin şəxslərin ərizələrini alıb. Məlumata görə nazirlikdə kadr islahatları davam edəcək. Əldə etdiyimiz məlumata görə vəzifədən çıxarılan mətbuat katibi Elman Babayevin vəzifəsi müvəqqəti olaraq şöbənin sektor müdürü Pərviz Cəfərova həvalə olunub. Rəsmi Bakı xarici jurnalistlərin Xankəndinə getməsinə icazə verdi. Ermənistanın yeni baş naziri Paşinyan Azərbaycana gəldi. Ermənistanın baş naziri Nikol Paşinyan vertolyotla Qarabağa gəlib. Bu barədə informasiyanı TASS agentliyi yayıb. Onun Xankəndində qondarma rejimin rəhbərliyi qarşılayıb. Ermənistanın yeni baş naziri Nikol Paşinyan seçiləndən bir gün sonra bugün mayın 9-da Azərbaycanın işğal altında olan ərazilərinə səfər edib. O, ermənilərin Şuşanın işğal etməsi münasibəti ilə keçirdikləri bayram tədbirinə qatılacaq. Bildirilir ki, Paşinyan bugün Xankəndində yerli və xarici media nümayəndələri üçün mətbuat konfransı keçirəcək. Növbəti xəbərimiz qardaş Türkiyədəndir. 1 milyondan çox sosial media istifadəçisi Ərdoğana yetər dedi. Türkiyədə 1 milyondan çox sosial media istifadəçisi mayın 8-də Ərdoğanın çıxışında tamam sözünü heşteqə çevirib. Ərdoğan parlamentdəki çıxışında xalq yox desə istifaya getməyə hazır olduğunu bildirmişdi. Əgər bir gün xalqımız tamam desə, biz bir kənara çəkilməyə hazırıq. Reuters agentliyi yazır ki, Türkiyə tarixinin ən populyar və ən bölücü lideri olan Ərdoğanın 15 ili hakimiyyəti dövründə ölkə həm iqtisadi yüksəliş, həm də siyasi opponentlərin üzərinə ən böyük hücumların şahidi olub. Ötən ay Türkiyədə seçkiləri bir il qabağa çəkmək barədə qərar qəbul edilib. Seçkilər iyunun 24-də keçiriləcək. Ərdoğan sözü gedən çıxışına başa vurar, vurmaz, türk dilli Twitter-ı tamam heştəqindən yazılan postlar bürüyüb. Az sonra bu heştəq qlobal trendingə çevrilib. Vəkillərin verdiyi açıqlamalara görə cəzalandırılması barədə bəyanat. Vəkillərin qanunlar, ədalətli mühakimə, insan haqlarının inkişaf etdirilməsi və qorunması ilə bağlı mövzularda ictimai müzakirələrə qatılma haqqı var. Hüquqşünaslar ədalət mühakiməsi ilə bağlı düşüncələrini dürüstlük və məhkəməyə sayğı ilə bağlı bəlli sərhədləri aşmamaq şərti ilə ictimaiyyətə çatdırmaq haqqına sahibdirlər. Vəkillər Əsabəli Mustafayev və Nemət Kərimlinin fəaliyyətinin bir illiyə dayandırılması barədə Azərbaycan Vəkillər Kollegiyasının qərarı haqqda Beynəlxalq Hüquqşünaslar Komissiyasının bəyanatında belə yazılır. Sənəddə vəkillərin ifadə azadlığı hüququ ilə bağlı Birləşmiş Millətlər Təşkilatının təməl prinsiplərinə, habelə Avropa İnsan Hüquqları Məhkəməsinin standartlarına da istinad edilib. Bugünün siyasi gündəmini mənim təqdimatımda izlədiniz. Sağ olun, salamat qalın.